Əvvəl Fransadan keçmiş merlərdən birinin rəhbərliyi ilə bir qrup jurnalist və ictimai xadim Qarabağa getmək və burada baş verənləri öz gözləri ilə görmək məqsədi ilə Xankəndiyə yola düşüblər. Laçında onları sülh məramlılar saxlayıb, onların Azərbaycan ərazisinə getdiklərini və Ermənistandakı akkreditasiyanın etibarsız olduğunu bildiriblər. Göründüyü kimi Azərbaycanın bütün müstəvilərdə Ermənistana göstərdiyi təzyiq və edilən sərt xəbərdarlıq özünü bütün məsələlərdə göstərir. Vətən müharibəsindən əvvəl işğalda olan torpaqlarına nəzarət edə bilməyən Azərbaycan artıq öz ərazi bütövlüyünü təmin edib. İndiki halda isə Qarabağa qanunsuz səfərlər yalnız təxribat xarakteri daşıyır. Bir neçə gün əvvəl Fransadan keçmiş merlərdən birinin rəhbərliyi ilə bir qrup jurnalist və ictimai xadimin Qarabağa getmək istəyi də bu təxribat səfərlərindən biri hesab olunur. Bunda öz ağılları ilə, öz yanaşmalarından güya ki, hələ də bu mövcud olmayan rejimə hər hansı bir dəstəyin olduğunu təsəvvür yaratmaq istəyirlər. Bu tam əksinə Fransanın milli maraqlarına böyük bir zərbədir. Və Fransa onsuz da həmsədir ölkə kimi öz deyək ki, neytrallığını və obyektivliyini və bitərəfliyini qoruyub saxlaya bilmədi. Fransız deyəm, siyasətçilər bir qrup erməni lobbisinin əlində doğrudan da oyuncağa çevirirlər. Rus sülh məramlarının Fransa nümayəndələrinə verdiyi cavab həqiqət əks etdirir. Rusiya Milli Müdafiə Jurnalının baş redaktoru Igor Karoçenko deyir ki, Azərbaycan ərazilərinə getmək istəyən şəxs Bakıdan icazə almalıdır. Çünki Dağlıq Qarabağ Azərbaycanın əzəli və əbədi ərazisidir. Bu cavabla Rus sülh məramları elan etdi ki, Qarabağ Azərbaycanın ərazisidir. Fransalı diplomatlar erməni lobbisinin təhriki ilə bu cür hərəkətləridir. Baxmayaraq ki, rəsmi Parisin mövqeyi başqadır. Amma Macron anlamalıdır ki, özünü erməni lobbisinin təzyiqi altında aparmaqdansa, Azərbaycan ərazilərinə hörmət etməyi bacarmalıdır. Rəsmi Parisin indiki siyasəti siyasi əxlaqsızlıq hesab olunur. Heç bir xarici vətəndaş bizim icazəmiz olmadan o əraziyə gedə bilməz. Heç bir beynəlxalq təşkilat, qırmızı xaç istisna olmaqla ancaq ora gedə bilməz. Bu bizim ərazimizdir. Bütün dünya bunu bu ərazinin Azərbaycanın ayrılmaz hissəsi kimi tanıyır. Göründüyü kimi Azərbaycan dövlətinin siyasi iradəsi nəticəsində bir məsələ də həllini tapdı. Üçüncü ölkənin nümayəndələri Azərbaycanın icazəsi olmadan Qarabağa gedə bilməz. Bunu hər kəs bir mənalı olaraq qəbul etməlidir. Aytən Əhmədova, Əziz Əzizov, ATV.